Salam olsun, hörmətli həmvətənlərim. Biz bugün Mehriban və İlham Əlipaşayevlərin evlilik yubileyin qeyd edirik. Meşənin içindeyik. Gəlmişik görək avdan zaddan nə var. Yox, elə başa düşməyin. Bunlara biz burdan dovşan göndərəcəyik, dovşan, meşə dovşanı. Bax, trastdan, Şakir. Salam de xalqımıza. Salam dostlar, mən də hər kəs salamlayıram. Yubiley hədiyəmiz var bugün. Yubiley hədiyəmiz var. Düşmə tutmuşam. Mən yavaş-yavaş düşək plakatımızı göstərək, Şakir. Ehtiyatlı ol. Ha. Çox aşağı yenməyəcəyik. Qayıdacaq. Fikir verin. Yenlənir dostlar, yenlənir. Yenlənir və yolu keçən maşınlar da bunu qəşəng-qəşəng. İstə çevir görsünlər maşınları. Ha. Fikir verin. Bax, bu da bizim Xoxanlarımız. Xoxan İlham, Xoxan Mehriban və Xoxan Heydər. Bax, belə, belə, belə. Ha. Canlı yayımımızı paylaşmağı unutmayın. Buradan trastdan maşınlar keçir. Görürsünüz. Fikir verin. Canlı yayımımızı paylaşmağı unutmayın. Bugün Mehriban və İlham. Bugün Mehriban və İlham Əliyevin, Əli Paşayevlərin evlilik günüdür. Bunu sizə çatdırım. Və biz də istədik ki, Hollandiya xalqı maşınlarla buradan yoldan keçərək bunların sifətlərini görsün. Mürdəşir sifətlərini görsün. Hava da yenə həmişəki kimi yağış yağır. Hollandiya havasıdır. Hollandiya havasıdır. Bilirsiniz də yani. Canlı yayımımızı paylaşmağı unutmayın. Şakir, bəlkə düşək gedək oradan çəkək. Relisin bu tərəfindəyik də. Nə var ki burada? Fikir verin. İndi yəqin ki polis gələcək. Hə, Azərbaycan polisi DTX gələcək. İcra başçılarının evinin içində kamera qoyub axtaran DTX gələcək bizi burada tutmağa. Belə şey yoxdur. Belə bir şey yoxdur. Yoxdur, vallahi yoxdur. İlhaman dağı çəkələr. Dağı çəkmək yuxarıdan bir şeydir. Hay yaşa! İndi Şakir, fikir ver ki, indi biz bunu buradan çəkirik. Bəziləri elə bilirlər ki, bu riskli bir dənə işdir, amma doğrudan da riskli işdir. Görürsünüz, tras, Hollandiya trası. Bir də əvvələ gələnləri də çəkək. Ha, fikir verin. Yüzlərlə maşın burada yarım saatin içində. Şakir, bir dənə video çək də özümüzü səncə. Bir dəqiqə gəl Instagram üçün. Yəni, bu doğrudan da möhtəşəm bir işdir. Ha. İndi onu da deyək ki, Şakir, yaxın zamanlarda 15-ci mərtəbədən asacaq bunların plakatın. Sürprizləri. Ha. Əvvəla onu deyim ki, dostlar, plakat öz yerində, tras öz yerində. Yəni, biz buradayıq. Bu icra başçılarının, nə bilim, başqa məmurların tutulma söhbəti, mən sizə deyim ki, o Azərbaycan DTX-ı deyil. Məndə olan informasiyaya görə Mehriban Əliyeva aldığı medallar və çəmədanlarla apardığı milyonlar dolları Rusiya FSB-sinə verib və o əməliyyatları Rusiya FSB generalları və onların killerləri həyata keçirirlər. Çünki görürsünüz, burada böyük bir terror əməliyyatı yoxdur ki, onlar maska geyirlər, kaska geyirlər. Çünki sifətlər Azərbaycanlı sifətləri deyil. İndi mənim bu canlı yayımımdan sonra hər hansı bir Azərbaycanlı DTX-çısını çıxardıb göstərib eləyə bilərlər. Amma yerməz. O əməliyyatları aparanlar Mehribanın və İlhamın çəmədanlarla apardığı pulların sayəsindədir. Bilirsinizmi niyə? Çünki bunlar öz kölgələrindən qorxurlar. Düşünün ki, Heydər Əliyev sistemi, İlham Əliyev, Mehriban Əliyeva və onların başqa kuratorları yarada bilərlərmi belə bir DTX? Axı o DTX bir gün bunların da qapısını döyəcək. Mehriban Əliyeva elə bilir ki, onun qapısı döyülməyəcək. Bunlar heç polisə silah vermirlər. Bunlar necə belə bir
güclü əməliyyatı həyata keçirə biləcək hərbi qüvvə ya polis qüvvəsi, daxili işlər şöbəsinin qüvvəsini yaradarlar. Özlərinə bunlar düşmən mi yaradacaqlar? Onlara bu şəraiti yaratmazlar. Ona görə də mən sizə deyirəm ki, bu şovların hamısı Azərbaycan xalqının gözünə kül üfürmək üçündür. Kül üfürmək üçün Azərbaycan xalqını vahiməyə salıb qorxutmaq üçündür. Və o məmurları ki, birdən bunlar birləşərlər, Mehribanla İlhamın Əlipaşayevlərin hakimiyyətini devirərlər. Bax, bunun özü də bir qorxu hissi yaratmaqdır. Fikir ver ki, Şakir, həmin o icra başçıları və kiçik buynuzlu məmurlar kimsə gəldi, fikir verin, maşın gəldi bura. Kiçik buynuzlu məmurlar, bunlar istəyirlər ki, Azərbaycanı düzəldələr güya. Amma Mehriban və İlham Əliyevin sayəsində. Aleyküm selam. Mərhabalar. Amma köprünün altında bıraksaydın daha iyi olurdu. Sorun yok da abi? Yok. Niye olsun ki? Biz hemen canlı yayındayız. Videoya çıksanız sorun değil ki. Sorun yok benim için ya. Yalnız istiyorsanız ha. İndi bizi ya bir şey olsa sen maşının nömrəsini biz də yazaq götürək, maşın bax orada durub, bir dənə türk qardaşımız gəlib, biz burada canlı yayındayıq. Hə, yəni, bunlar bu şovunu qurublar ki, bizim canlı yayın, mən bunu çatdırım, sonra baş verənlərlə sizi tanış eləyəcək. Şovunu qurublar ki, Mehriban Əliyeva və İlham Əliyeva güclərin göstərirlər, yəni nə qədər güclü olduqlarını göstərirlər və bu yerməz. Niyə siz hakimiyyətdə qalmalısınız, ümumiyyətlə? Bu 25 ildə siz baş edə bilmədinizsə, bir şey bacarmadınızsa, bu şovlara nə ehtiyac var, Şakir? Abi, bizlik bir şey lazım mı? Yani hörmətsizlik olmasın. Orada arabanı durdurmuşsunuz. Sorun ne abi? Sorun, bak, The Family of Dictators in Azerbaycan. Siz Türk müsünüz? Türk'üm abi. Türkiye'nin neresini? Siz... siyasi bakışınız ne? Politik bakışınız. Erdoğancısınız mı ya yok? Erdoğancıyım. Erdoğancısansa bizim seninle işimiz yok abi. Erdoğan bizim memleketimizi sevmeyen birisi. Azerbaycan'ı sevmiyor. Bak, bu diktatörlerle el bir olmuş Azerbaycan'ı talan ediyorlar abi. Azerbaycan'ı soyuyorlar. Eşkıya kimi dağıtıyorlar Azerbaycan'ımızı. Petrolümüzü, gazımızı, insanlarımız Türkiye'de pazarlarda, karılarımız Türkiye'de kendini satıyor abi. Dubai'de kendini satıyor. Bunların elinden Erdoğan da bunlarla arkadaş. Yani bak bundan yana. Azerbaycanlılar bizim kardeşimiz abi. Kardeşimiz demekle değil abi. Kardeşin karnı aç. Karnını doyurmak gerek. Azerbaycan'ın içini dişini bilmem abi. Ha, bak ondan yana. Bilmiyorsan ama Erdoğan. Erdoğan Türkiye için olsun iyi, ben demiyorum. Türkiyeliler onu sevirse ama Azerbaycan küçük kardeşinin petrolünü, gazını, parasını alıp Türkiye'deki bizim abilerimize, kardeşlerimize yediriyorsa benim düşmenim. Benim memleketim kötü durumda abi. Derdin varsa bak seni Adil Yeyev'le görüştürebilirim. Seni gönderdiğim kimle? Adil Aliyev'le. Adil Aliyev'le. Adil Aliyev'in arkadaşı. Yok, mesela ona görüştürebilir miyiz? Yok, Adil Aliyev biliyor ben kimim. Adil Aliyev gelmişti Köln'e. Orada onun muhafizeçisi. Adil Aliyev'i biz tanıyoruz. O da bu Aliyevlerin arkadaşı. Azerbaycan'ı talan eden, Azerbaycan'ı dağıtan kişilerden biri. Adil Aliyev'den danışır arkadaşımız. Bak arkadaşımız. Adil Aliyev bunların adamı. Azerbaycan'ın düşmanı. Anla beni. Erdoğançı olsa da. Hadi görüşürüz. Sağ olun. Ha. Mən Dorkan onu deyəcək qısaca, gördüyünüz kimi Azərbaycan daxilində də, xaricində də klanlar davası gedir. Bəli, klanlar davası gedir. Qurban da olan Azərbaycan xalqıdır, dostlar. Yenə hər videoda dostlar, haqq bir daha şahid olur. Maşının nömrəsini də görün, götürdün mü nömrəsini? Adil Əliyevin adamı, yarın bizlər kimləsə məni görüşdürmək istəyir Adil Əliyevlə, xeyri yoxdur. Biz Adil Əliyevi Kölündə İlham Əliyevin dəstəklədiyi yerdə görmüşdük. Demək, bu plakat harada görünəcəksə, bizim
əksi qüvvələr tərəfindən təzyiqə məruz qalmağımız baş tutacaq, amma yeriməz. Biz bu meydana, biz bu meydana ölümünə çıxmışıq. Hər şey gözəl. Ha. Yəni vəziyyət bu yerdədir ki, bizim işimiz bu yerdədir ki, İlham Əliyev və Mehriban Əliyeva nə şousu qururlarsa qursunlar, bizim üçün onlar Azərbaycanın düşmənləridirlər. 25 ildə siz ölkəni bu günə gətirib çıxartmısınızsa, Şakir, mən sənə dünən Bakıdan bir dənə dilənçilərin videosunu, onu çıxart bir dənə. Hə, gənə o Adil Əliyevin dostuna göstərirdi onu, istədim sənə deyəm, daha tez getdi. Hə, Adil Əliyevin dostları Avropada da yaxşı fəaliyyət göstərirlər. Hala, bu görsənir, göstər görüm, buradan, qabaqdan göstər. Baxın, siz 25 ildə bu ölkəni bu hala salmışsınızsa, Mehriban və İlham Əliyevlər, siz nə istəyirsiniz Azərbaycandan? İndi Azərbaycanı 5-6 özünüz təyin etdiyiniz satqın məmuru tutmaqla, şov düzəltməklə, hələ bunu da Rusiya FSB-sinin köməyi ilə etdiyinə görə milyonlarımızı aparıb verdin Kremlə, medallar aldın. İndi özü Amerikadadır. İlham Əliyev də Peterburqda. Hakim, boğazın biraz ağrıdı, danış qardaşım. Yox, Yevlaxan Aqstafanın yeni icra başçısıdır hal-hazırda da. Yevlaxan amma sabiq icra başçısıdır. Tutur, saxlayır, basır içər. Görsən, indiyə qədər bilmirdin nədir. Özü təyin eləmişdir. Özü onu təyin etdiyinə görə aldığı pulu Həbib Müntəzə bir dənə stat yazmışdı. Demək, bunun atasının yubileyində pul yığırmış çiçək almağa. Bu da İlham Əliyevin çestinə dəyib. Hə, bu da İlham Əliyevin çestinə dəyib və iş alınmıyor. Bunu tutturub. O biriləri də onun kimi. Bax, mən bir misal çəkim. O Hacıbala Abutalıbov, hamı bilir ki, Suraxanı rayonunda icra başçısıydı. Və icra başçısı olduğu vaxtda da o rüşvətlər yığırdı. O özü gedib rüşvət yığırdı. Ya otağında oturub rüşvət alırdı, sizin başınız xarab olub. Əlbəttə onun vasitəçiləri, ondan da sonra yeznəsi idi, ya bacısı oğlu idi, İlqar. İlqarı gətirdi, qoydu, adı İlqardı deyəsən, səhv etmirəmsə. Elə Hacıbalanı tutdu, rüşvətlərə görə, Hacıbala nəyə görə getdi, çıxdı, mer oldu. Getdi, Bakı şəhər icra hakimiyyətinin başında oldu. Yox, gördülər ki, Orxan, Yevlaxın icra başçısıdır, bunların bir... Hakimiyyətdə iki dənə insanı vurma səbəblər var. Mən öz düşüncəmi deyim ki, ya bunlara sədaqətli, necə deyim, hakimiyyət, hakim ailə sədaqətli itirəndə bunlar toplatırlar içəri. Ya da o pul istənilən məbləq gedib bank hesablarına, ciblərinə, istolların altına çatmayanda başlayırlar, icra başçılarına nadirlər tutma. Gördük ki, bu iki adam deyəsən Ramiz Mehdiyevin adamıdır. O tərəfə klanlar davası. Ay sağ ol. Sən Ramiz Mehdiyevin özünü tutmalıydın, basmalıydın içəri. Sən Ramiz Mehdiyevin tökülüntülərini nə tutursan? Xəstədirlər də bunlar. Bir buydu, klan davası var idi. Yəni fərziyyədə, mən düşünürəm. İkincisi ki, oradan Malta söhbətini bağlayır da. Malta bu... Qaliziya, jurnalist Qaliziyan ölümünü bağladılar. Dafni Qaliziyan ölümünü bağlamaq üçün gündəmi qatdılar iki dənə. Hala qatacaqlar, seçkilər, zadlar bunlar. Bu İlham Əliyev, Mehriban Əliyeva. Siz oyun oynamayın. Siz əgər doğru seçkilər keçirib, əgər bunlar doğru seçki keçirib, bu yumuşaq yolla çıxıb gedə biləcəklərsə, siz bunu göstərmirsiniz. Siz qan tökməyə hazırlaşırsınız. Klanlar davası, nə bilim bunu tutursunuz, onu kəsirsiniz. Bunlar hamısı şovdur, şov. Dünən bir daha göstərilərdi. Mehman Hüseynov bütün namizədlərin vaxtı bu gün saat 8-də bitirdi. Bu gün saat 8-də bitməsinə baxmaya olursan, saat dünən axşam saat 10-dan 11-də bütün namizədlərin, yəni bu Rəbiyə Məmmədov olsun, Vəfən Ağa olsun, digər doktor olsun, plakatlarını cırmağa başlamışdı hakimiyyət tablolarında. Mehman da onu çəkdi, qoydu ortalığa, onu ciran qaçdı, getdi. Sonra görürsünüz, bax mən ona görə deyirdim ki, dostlar deyirlər ki, seçkiyə getməyin nə faydası? Siz fikir verin, Mehmandır, hələ bu belədiyə seçki. Mehmandır, Vəfadır, Rabiyədir, Elgizdir və başqa gənclərimizdir. Görürsünüz, neyini illər? İndi siz fikir verin ki, minlərlə müxalifətçi bu seçkilərə qatılsaydı və bunlar kimi, Mehman kimi, Vəfa kimi etsəydilər, nələr olardı? Biz ona görə deyirdik ki, seçkilərə qatılmaq lazımdır. Biz demirik ki, gedin hakimiyyətin köləsi olun, seçkilərə qatılın. Biz iradə ortalığa qoymalıydıq. Seçkilərə gedənə qədər də, seçkilərdən sonra da mübarizə,
yetərincə vuruşmaq, savaşmaq, ortaya çıxmaq, qardaşlar, Orkan, bacılar. Burada belə bir məsələ var ki, Azərbaycan xalqı, əzizlərimiz deməsinə ki, dostlarımız, qardaşlarımız, adi sıravi vətəndaşlar deməsinə ki, bizim belə tanıdığımız, güvənəcəyimiz namizətlər yoxdur. Var, namizətlər var, gedin səsinizi verin, əziz Azərbaycan xalqı və səsinizin arxasında durun. Yaratmamışıqsa, Şakir, üzr istəyirəm. Demək, buncə illərdə biz belə namizətlər yarada bilməmişiksə, yenə bizim günahımızdır. Bəli, bəli. Mehman çıxıb ortaya, Vəfa çıxıb, Rabiyə çıxıb, başqaları çıxıb. Ayxan çıxıb. İndi də Ayxan çıxıb. Elgün çıxıb. İndi Elgün çıxıb. İndi də, qardaş, indi də deputat seçkiləri gəlir, parlament seçkiləri gəlir. Minlərlə insan hazırlaya bilməmişiksə, bizim günahımızdır. Hakimiyyət qazanıb, indi biz bunu seçkiyə getsək də, getməsək də, getsək daha yaxşıdır. İnsanları cəlb eləmək lazımdır və mehman kimi savaşmaq lazımdır. Savaşmaq. Və Orkan, dediyim kimi də, yəni namizətlər də var. Sevdiyiniz insanlar namizətliyin verənlər. Birinci bələdiyyədən başlayır. İkinci gücümüzü, ikinci var gücümüzü deputatlarda göstərək. Üçüncü də İlham Əliyevi devirməkdə göstərək. Artıq namizətlər var. Səsimizi namizətlərə verək. Sona qədər də səsimizin arxasından gedək. Yəni, ay burada seçkidə saxtakarlıq oldu. Başın boş buraxmaq lazımdır. Saxtakarlıq oldu, səsimin arxasına geç ki, sivil qaydada. Bəs məqsəd nə? Yox, ey qardaş, getmirik seçkiyə. Amma nə qazanacaq? Keçən il prezident, keçən dəvə prezident seçkilərində hamımız boykot elədik. Məcbur elədik, Riyalda, Müsavatda, hamısıda, Nida, bütün vətəndaş cəmiyyəti, vətəndaş cəmiyyətinə aid nə vardısa hamısı boykot elədik. Amma İlham Əliyev saxta 83% səs yığaraq seçildikdən sonra biz üsyan edə bildik mi? Yox. Çağırdıq mı? Yox. Səs verməyə gedən olmamış. Cəmil Həsənli uduzdu, haqqını uduzmadı, qazanmışdı. Cəmil Həsənli üçün biz üsyan edə bildik mi? Etmədik. İsa Qəmbər qazandı, biz... Üsyan ettik mi? Etmedik. Boykot eledik. Seçilenden sonra İlham. Üsyan ettik mi? Yok. İndi de kardeşler. Üsyanı da seçkilere gede gede. Çünkü parlament seçkilerinde bir prezident seçilmir. Parlament seçkilerinde yüzlerle, minlerle insan namizetlik verebilir. Ve ondan 150'si seçilecek. Ve burada farklı maraqlar olacak. Ve bu farklı maraqları müdafiye etmek için en birinci maraq halk, vətən, vətəndaş marağı olmalıdır. Xalqımızın rifahı olmalıdır. Onun üçün də meydanlara atılmalıyıq. Bax, budur bizim çağırışımız. Seçkilər, qısacası oradan seçkilərə getmək lazımdır, səsimizi verməklə. Biz öz gelib, əgər bir vətəndaş iştirak eləməsə, əlbəttə ki, İlham Əliyev onun adına, İlham Əliyev MSK-nın rəhbəri sədir. Məzahir onun yerinə. Şakir getmədi mitingə, oturdu və gəl Şakirin adına. Bülteyni saçaq ora, saxtakarıq, biz yol vermək, gedək səsimizi verək və səsimizin arxasında duraq, haqqımızı tələb edək. A50 trasinliyik biz bu saati, yəni avtoban, sinel və xollantlar deyirlər. Amma adam nə tez gəldi çıxdı, fikir verdin, yol keçir, elə bir ki, doldurub İlham Əliyev. Maliyyələşdirir ya insanları. Və balın almayaq üçünüz, amma yəni o bu dəqiqə... Yox, yol keçdiyi yerdə gördü Azərbaycan sözünü, düşündü ki, nə isə baş verir, çəkdi də videoya. Amma bizim qorxacağımız yoxdur ki, istəyirsən bu saati bura Kemal Əddin özü gəlsin, bəylər özü gəlsin, kim gəlir gəlsin, artıq bizim qorxacağımız yoxdur. Şakir, biz artıq bu mübarizənin... Təpəsinə qədər gəlib çıxmışıq, təpəsinə. Niyə qorxacaq yerimiz qorxacaq? Xalqın pulunu yiyən mənəm, şəhidik anasının küçələ süpür, əyağı yalın gətirən mənəm. Göstərdik də videonu, sürü ilə dilənçilər. Yox, bu videonun altında yazıblar ki, qorxacaq ana küçələ dilənir də. Yazdılar ki, hər insan doğulanda hamı milyarder doğulmur ki, ki sən... Çakqal, biz deyirik milyarder doğulmasın, yox elə doğulma, qazansın. Mübariz Mənsimova deyən var ki, sən milyardersən, niyə milyardersən? Hələ onu da deyənlər çoxdur. Amma sən dövlət məmuru olaraq şərəfsizcəsinə, namussuzcasına xalqın, vətənin, ordunun kəşfiyyat pulunu yeyib milyarder olacaqsansa və onları dəstəkləyənlər də şərəfsizdirlər. Yox, bir belə düşüncə yoxdur. Sənin ölkəndə dövlətçilik var, konstitusiya var. Sənin əgər vətəndaşın sosial durumu zəifdir, sən sosial müavinət verməlisən. Burada imkanı oldu, olmadı. Hollandiyada nə qədər millət var? Hollandların özü işçidir. Diplomuna uyğun sənət yoxdur. Dövlət tərəfindən, bələdiyyə tərəfindən sosial müavinət verir. Əgər İlham Əliyev deyir ki... Kim o, ərəb olsun, zənci olsun, afrikalı olsun, rus olsun, azərbaycanlı olsun. Sən bu ölkənin vətəndaşısansa,
bu dövlət sənin qayğına qalmalıdır. Küçüyə buraxıb deməməlidir ki, get dilənçilik elə bir qarın çörək üçün. Xəstələri demirəm, xəstə insanlar çoxdur. Hollandiyada da, Avropada da. O insanların dərinə getsən, onların 90% gəlmədi. Polşadan, Balqaristandan, Macaristandan, Cənubi Amerikadan. Yəni, amma gedib işləyən insanların haqqını yemək, sən vətəndaşın haqqını yemək, şərəfsizlik və xainlik, xəyanətkarlıq və satqınlıqdır. İlham Əliyev gedib Peterburqda kefin çəkir, Meyrvan Əliyev Abışda hakimiyyət ələ keçirəcəyim işlər, bunlar yenidən. Məmurlar da dövlət sərhəd xidmətində əskəri sürücü deyən əskərlərində yumurtasını bazarlarda satır. Bəli. Keçən də uşaqlar inboxdur, dostlar tanışır, inboxdur. O heç də yenə, bu Şakir, bu korrupsiya, kəşfiyyat bilirsən, da əskərin kəşfiyyatı nədir? Düşmənin içinə gedir kəşfiyyatçının pulu, kəşfiyyat orqanının pulunu yeyib dağıtmaq. Bu, vallah namussuzluqdur. Namusu satmaqdır. Ana vətən dedikdə sən onun ordusunun kəşfiyyatının pulunu yemək. Nəcməddin Sadıqov kimi satqınlar, Nəcməddin Sadıqov kimi Azərbaycan dilini bilməyən, başqa dildə danışan bir xain Azərbaycanın ən başında duran ordusunun generallarındandır. Söhbət buradan bizə nə edir ortam bunu misaldır? Gör nə qədər bunlar, bizə nə edirdi? Bizə burada deyiləcək söz yoxdur. Sən durub və əskərin yumurtasını satırsan, ora burada milyonlardan söhbət getmək. Satqın. Yumurtasını sən bazarda dostlar çəkib göstərmişsən. Deyirlər hamı milyarder olmur, əskərin pulun yeyib milyarder olan şərəfsiz. Sən bu əskərlə gəlib Qarabağ almaq istəyirsən, kimə vəd verirsən? Sən əskərin yeməyi yoxdur. 69-cu ildən, 59-cu ildən üstündə fəsad olan dondurucuda qalmış əti yer, yumurtası da şeydə olur. Bazarlarda satırlar, marketlərdə satırlar. Ha. Adil Əliyevin adamı da gəldi bizi gördü trasda. Şakir, bunun adı nə qoyaq, nə? Mənim insan yandıran nədir ortamda, tamam. Mənim elə azərbaycanlı var ki, əminəm ki, Adil Əliyevi millət vəkil kimi tanımır orda. Hollandiyanın düzündə, şəhərin ortası, yolun qırağıda. Hardandır bu? Hardan gəlir, doğrudan da, valla maraqlı, özümüzə fikirləşir. Bəlkə indiyə qədər Adil Əliyev elə bir vətəndaşı olub ki, onunla maraqlanmıyor. İlham Əliyevi dəstəkləyir deyim, pulları, malları oğurluyla, korrupsiya yolu ilə Avropaya gətirib yatırdılar və Avropada da öz adamların bax belə küçələrdə doludurlar. Mənim üstümə kölündə gələn də görmədin? Görmədin? Lom, məndən də üç qat böyük böyük adamlar, bodyguardlar gətirmişdi. Bax, budur sənin dəstəkləyən İlham Əliyev. Pulları sən kimi icra başçısı otağında rüşvət alırmış, kamera düzüblər, Heydər Əliyevin gözünün içinə kamera qoyublar və bunu tutublar. Sən kimə fırıldaq gəlirsən, hə? Ramiz Mehdiyevi, Kəmaləddin Heydərovu niyə tutmursan? Korrupsiyanın başındakı Adil Əliyevi niyə tutmursan? Çünki onlar sənə sadiqdilər, hə? Ətrafındakı adamları vurursan. Hamının qapısı döyüləcək, bir-bir. Bəli. Meyriban Əliyevanın da, İlham Əliyev, sənin də qapın döyüləcək. Sən Rusiyadan gedib, adam gətirib, icra başçıları tutturmaqla deyil, sənin də qapın döyüləcək. Bunu bil. Bircə onu düşünün ki, siz qan tökməmiş hakimiyyəti buraxın. O deyənlər var, ölkəni Suriyaya çevirirlər. Kərlədim, iş hakim. Ölkəni Suriyaya çevirənlər, bax, bu hakimiyyətdə. Nə, yenə deyirəm, dəfələrlə siyasi məhbusun, yüzdən çox siyasi məhbusun həbsdədir. Ölkəndə 80%, 90% vətəndaşı acına saxlı durumdadır. Sən gələcəyinə, Azərbaycan azad gələcək, demokratik gələcək var deyirsiniz dırnaq içində. Sən uşaqlara uşaq pulu verirsən, müavinat verirsən. Bütün ki analar, atalar hamısı yazır ki, işıqlandırın. Nə? Hələ uşaqlar, bu, arvadı ambuçman olan Şakir, Siyavuş Novruzov, o xəstə, debil, imbesil. Deyir ki, uşaq pulu o ölkələrdə verilir ki, gör bunun düşüncə tərzindədir. Orada yoktur. Uşaq yoxdur. Hey, olmayan uşağa bəs necə uşaq pulu verirlər, ha, debil. Ha, xəstə. Çıxaq da yuxarı yavaş-yavaş, Şakir. Çevirirəm o tərəfə. O, bir dənə deputat var idi, keçəl. Onun Elxan Süleymanov idi, deyəsən, sabiq deputat. Qayıdıb deyib ki, ortaq, iPhone-u işlətməyə İcazə verməyə, iPhone çəkirə insanlar əxlaqsızlaşdırır, nəyəsə belə bir şey yazmışlar. Gör bu xəstiyə bax, hə? İndi yox, onu da vuracaqlar bir-iki gündən sonra. Hamıdan qabaq ölkəyə bildi, iPhone Leyla Əliyeva, Mehriban Əliyevaya, İlham Əliyevə gəlirdi. Şeydə, Birləşmiş Millətlər Təşkilatında Leyla Əliyeva selfie çəkdirib Xocalıdan söhbət gedəndə
Xocalıdan söhbət gedəndə demək əxlaqsızlıq eləyirdi, hə? Hopa. Hopa. Hop. Belə, vəziyyət bu yerdədir. Çıxdıq yuxarı. Çox başınızı ağrıtmayaq. Şakirlə biz həmişə bir yerdəyik. Hə. Həmişə də bir yerdə də olacağıq. Hər həmişə də bir yerdə də olacağıq. Bizi sevən, bizə hörmət edən, bizim mübarizəmizi dəstəkləyən insanlar həmişə var olsun. Bu Xoxan ailənin rədd olub getməsinə bizə dəstək olan, kömək edən insanlara hörmət edirik. Maşenliklərə inanmayın. Gəl bura. İnsan alverçilərinə inanmayın. Bax belə, biz trastlıyıq. Trasta. Burdan çəkirik, şarkı çəkdiyim bir video. İkimizi bir də çək də. Ha. Yaxşı dostlar, bağrımıza basırıq. Canlı yayımımızı çoxlu-çoxlu paylaşmağı unutmayın. A50 trasından. A50 trasından sizi salamlayırıq. Burdan canlı yayımımız. Fikir verin. Əli Paşayevlər sülaləsi buradadır. Telefon düşərsə ən bahalı telefondur. Qırılarsa İlham Əliyevdən gedib telefon alan deyilik. Çünki o heç özü özünə baxa bilmir. Yalandan oyun oynayır hakimiyyəti əldə saxlamaq üçün. Azərbaycan xalqına baxsın, bizə baxmasa da olar. Bəli, öpürük bağrımıza başırıq. Olur, dostlar, seçkilərə gedin, haqqımızı tələb edin. Bəli, seçkilərə getməliyik, mehman kimi, vəfa kimi, qırğınla haqqımızı almalıyıq. O azadlıq sevən dostların da mehmanısı, mehman bəy olsun, vəfa xanım olsun, digər adını çəkə bilmədiyim üzr istəyir. Hamısı arxasında durun ki, onlar da motivasiya verir, onlar stimul verir, həvəsdən salın. Çünki onlar Azərbaycan azadlığı üçün mübarizə aparırlar. Dostlar, var olun. Sabah, seçkilər sabahdır. Sabahdır, bələdiyyə. Uğurlar diləyirəm. Mehman, qardaşım, vəfa xanım, bacım, öpürəm sizi bağrıma basıram. Bələdiyyə seçkilərinə hakimiyyətin adından getməyən, müxalif insan olan, bu xalqın yanında olan insanların hamısına uğurlar diləyirəm. Sizi Azərbaycan dövlətinin idarəçiliyində görmək istəyirəm. Bu xain bandasını da rədd olub getməsində hamımız birlikdə inşallah Həmrək. Meydanlara axacaq. Həmrəy olacaq, qələbə qazanacaq. Rədd olsun diktatura. Rədd olsun diktatura. Azadlıq Azərbaycana. Sağ olun, öpürəm.